Məhkəməsinin dünənki deməli qərarı Azərbaycan hakimiyyətini geri addım atmağa məcbur edə biləcək mi? Avropa Parlamentinin dünən qəbul etdiyi qətnamə, əvvəla onu deyim ki, kifayət qədər yəni obyektiv və Azərbaycandakı real durumu əks etdirən bir qətnamədir. Obyektiv mövqe sərgilənibdir. Və bu Azərbaycanın dövlət maraqlarına, onun beynəlxalq imicinə böyük bir zərbə vuran məsələdir. Bu zərbəyə görə də məsuliyyəti Azərbaycan hakimiyyəti daşıyır. Çünki məhz Azərbaycan hakimiyyəti artıq bir dəfə əsassız olaraq həbs olunan və cəza müddəti, 2 illik cəza müddəti başa çatmağa az qalmış Mehman Hüseynova qarşı yeni ittihamlar irəli sürməklə bu ümumiyyətlə mətbuata qarşı, söz azadlığına qarşı təzyiqləri artırmaqla bütün dünyanı narahat edən, dünya demokratiyasını narahat edən addımlar atıb və bu addımların sayəsində həmin obyektiv qətnamə qəbul edilib. Azərbaycan hakimiyyətinin bundan sonra hansı addımlar atacağına gəlincə biz hesab edirik ki, Azərbaycan söz azadlığına qarşı mübarizəni dayandırmalıdır. Azərbaycan mətbuata qarşı mübarizəni dayandırmalıdır. Repressiyalara son qoyulmalıdır. Ayrı çıxış yolu yoxdur çünki. Yəni artıq 21-ci əsrdir, internet inkişaf edib. Hər kəsin çox geniş imkanları var ki, ictimaiyyətlə əlaqədə olsun. İctimai rəyi manipulyasiya eləmək imkanları hakimiyyətin buna görə tam tükənibdir və hakimiyyət gec-tez geri çəkilməyə məcbur olacaq. Biz hesab edirik ki, ikinci tərəfdən də bir dövlət başçısına, bir hakimiyyət rəhbərinə, bir liderə hansısa bir jurnalistlə dirəşmək, onunla uzun müddətli ədavət aparmaq yəni onun özünə də yaraşmır, yəni dövlətə də yaraşmır. Dövlət adamına yaraşmayan bir addımdır və biz hakimiyyəti geri çəkilməyə çağırırıq bu məsələdə. Ümumi olaraq elə repressiyalar demişkən, jurnalistlərə qarşı baskılardan demişkən, bu gəncə hadisələr zamanı sizin saytınızdan bağlı sizin məhkəmə çəkişməsi baş verib və müstəqil jurnalistləri demək olar ki, hakimiyyət sıradan çıxartmaq istəyir və bir neçəsini həbs edir. Ümumiyyətlə, çəkiliş apararkən çox jurnalistləri polis bölmələrinə aparırlar və saatlarla orada saxlayırlar və yaxud da sutqalığa yollayırlar. Bu, ümumiyyətlə, Azərbaycan hakimiyyətinin, Azərbaycan jurnalistikasına baskısı nə deməkdir, nə istəyirlər bundan, nə demək istəyirlər? Hər şeydən belə görünür ki, bu birbaşa hakimiyyətin iradəsidir. Baxın, jurnalistlərə təzyiqlər müxtəlif istiqamətlərdəndir. Məsələn, mitingdə iştirak edən jurnalisti polis əməkdaşı tutur aparır və ona məhkəmə sutka verir. Və yaxud hansısa yazısına görə, o cümlədən Basta saytı bizim saytda dərc olunan 2 dənə məqaləyə görə cinayət işi qaldırılıb və mənim polisə nəzarətinə verilməyim haqqında qərar verilib və ayın 22-sində məhkəmə prosesi davam edəcək. Bu məhkəmənin də nəticəsi nə olacaq, yəni qaranlıqdır. Digər tərəfdən, məsələn, Mehman Hüseynovun barəsində yeni cinayət işinin qaldırılması bunu Ədliyyə Nazirliyi həyata keçirdir. Yəni müxtəlif dövlət orqanları, Daxili İşlər Nazirliyi, Respublika Prokurorluğu, deməli, məhkəmələr, müxtəlif orqanlar eyni vaxtda jurnalistlərə qarşı təzyiq göstərirsə, o cümlədən Ədliyyə Nazirliyi görürük ki, bu məsələyə qarışıb. Bu o deməkdir ki, bu hakimiyyətin iradəsidir. Hakimiyyətin iradəsini yerinə yetirirlər. Hakimiyyət çox narahatdır, ictimai rəyi uduzduğunu bilir. Çox böyük pullar xərclədilər televiziyalar üçün, ondan sonra çox böyük pullar xərclədilər qazetləri ələ keçirtmək üçün. Düzdür, televiziyaları, qazetləri ələ keçirdə bildilər, amma yenə də hakimiyyətin media siyasəti iflasa uğradı. İndi internet resurslarına qarşı hücuma keçiblər və ictimai rəyə manipulyasiya almaq üçün internet resurslarında, belə deyək, onlar üçün arzu edilməyən insanların sıxışdırılması ilə məşğuldurlar. Amma əvvəl də dediyim kimi, bu perspektivsiz bir məsələdir. Çünki bugün 5 jurnalisti tutacaqsınız, sabah başqa 5 jurnalist çıxacaq ortaya. Bugün burada tutacaqsınız, sabah gedəcəklər xaricdən bu yayımları eləyəcəklər. Necə ki, artıq bu proses başlayır. Mətbuat azadlığını sıxmaq olar, amma bu o demək deyil ki, insanlar susacaq. Bu o demək deyil ki, həmin söz ortaya çıxmayacaqdır. İnsanların bir-birindən məlumat ötürməsi üçün çox kifayət qədər geniş resurslar var və insanlar, cəmiyyət bundan istifadə eləyəcək və eləməkdədir.